Şəhid İbrahim Məmmədov, torpaqlarımızın işğaldan azad edilməsində canını fəda eləyən qəhrəman. Bəli, o bilirdi ki, bu yolun sonunda şəhidlik də var. Amma bir an belə geri çəkilməyib. Əksinə, bütün tapşırıqlarda önə çıxıb. Elə hərb sənətini də düşmənlərimizdən qisas almaq üçün seçmişdi. Xüsusi təyinatlıların giziri olan İbrahim Məmmədov aprel döyüşlərində də bu amalla vuruşur. Xüsusi bacarıqları, güclü iradəsi və düşmənə qarşı amansızlığına görə İbrahim canavar ləqəbi ilə tanınıb. Mən bilirdim ki, qəhrəmanlar sadəcə nağıllarda və hekayələrdə olur, amma sən demək ki, həyatımızda da qəhrəmanlar var və bu qəhrəmanlar şəhidlərimizdir. Şəhidlərimizdən də biri mənim atam, xüsusi təyinatlı İbrahim Məmmədovdur. Ey cənab Gizi, mən sənə fəxr edirəm ki, qəhrəmanın qızıyam. 1985-ci ildə Şəki şəhərində anadan olub İbrahim Məmmədov. Amma ürəyi Qarabağla döyünürdü. Ali baş komandanın əmrini gözləyirdi. O vaxt yetişir və 2020-ci il sentyabrın 27-sindən Füzuli ərazisində döyüşə atılır. Cəbhənin bütün istiqamətlərində Ohanyan səddinin dağılmasında döyüş yoldaşları ilə birlikdə müstəsna qəhrəmanlıq göstərir. Qismətində Füzulidə Azərbaycan bayrağını yüksəltmək varmış. Cənab Ali baş komandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır. Hadrut qəsəbəsini mənfur düşmənlərdən təmizlənməsində də böyük şücaət göstərir. Qondarma rejimin rəhbəri Arayik Aratunyanın 1500 nəfər erməni əskəri 10-15 Azərbaycan xüsusi təyinatlısının qabağından qaçdı ifadəsi də İbrahim və onun döyüşçü yoldaşları haqqında deyilmişdi. Xüsusi təyinatlı Gizir Məmmədovun son döyüşü oktyabrın 25-də Laçın istiqamətində olur. Biz atamızla ailəvi gürur duyuruq. O həmişə bizim yanımızda olub, ancaq indi şəhid olduğuna görə yanımızda deyil. Ancaq cismən yanımızda deyil, ruhən bizim yanımızdadır. Biz onu görmüşsə, o bizə onun yanımızda olduğunu hiss etdirir. Evliydi. Vətənə iki övladı yadigar qalıb. Döyüşlərdə göstərdiyi şəxsi igidliyinə görə Prezident İlham Əliyevin sərəncamları ilə ölümündən sonra Azərbaycan bayrağı ordeni, vətən uğrunda igidliyinə görə Kəlbəcərin, Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub. Əli Səmədov, İbrahim Mustafayev, Əfsanə Mehdiyeva, Az TV Xəbər.